Salam dostlar, gəlmişik qəsəbəyə və 3-cü qəsəbəyə, Cəbrayıl qəsəbəsinə. Allah verən qardaşımın dükanına. Və Naxçıvan duzumuz var, qəşəng. Quzu yemləməkdə istifadə olunur. Quzu qoyursan qabağına, quzu bunu yalayır. Bax çək. Quzu yalayır, qəşəng çəki verir. Həm heyvan ətinin dadı olur. Naxçıvan duzları. Bax da əsl orqanik duzlardır. Alıb belə mətbəxdə də istifadə eləyərsiniz. Sonra yemlərimiz var dostlar. Hər növdə yemlərimiz var. Cücə yemi də var, heyvan üçün də yemlər var. Arpamız var, buğdamız var, qovurmalıq buğdamız da var. Yəni buyurub Novruz qabaqda ala bilərsiniz buğdada. Hə, kubanların böyüdməsi, kubanların böyüdməsi, sonra cücələrin hər növ cücələrin böyüdməsi üçün, yemləməsi üçün var yemlərimiz var. Buyurub gələ bilərsiniz. Cəbrayıl qəsəbəsi ünvan, hə, 3-cü qəsəbədə. Buyurub gələ bilərsiniz. Sağ olun dostlar, öpürəm, bağrıma basıram. Çox sağ olun, var olun.